dediğimiz budur. Rusya niyə çalışır ki, Türkiyə ilə çox isti münasibətlər sistemində olsun və niyə çalışır ki, daha çox Türkiyəni və liderini, Rəcəb Tayyib Ərdoğanı həmişə yaxşı xarakteriz etsin? Çünki Rusiyanın Türkiyə ilə bu münasibətlər sistemini gərginləşdirməsi Rusiyanı meydandan çıxardı, Türkiyəni meydandan çıxardır, yerinə NATO-nun girməsi kimi nəticələnə bilər. Hələlik Liviyada, Suriyada, Cənubi Qafqazda Rusiyanı NATO-dan qoruyan Türkiyə var. Tək başına götürüb bu misiyanın üzərinə. Türkiyə NATO ilə birləşsə, NATO bütövlükdə Rusiyanın qarşısında olacaq. Dünya dövlətləri Rusiyanın qarşısında olacaq və Rusiya ona tab gətirə bilməyəcək. Türkiyə ilə isə bu və ya digər şəkildə dil tapmağa çalışır. Elə Cənubi Qafqaz məsələlərində də və s. və s. İndi yeni projelərin və platformaların ortaya qoyulması, 5 dövlət proyektinin ortaya atılması, Gürcistanda bura əlavə oluna bilər kimi və s. kimi tezislərdə Rusiyanı narahat etməyə bilər. Diqqət etsəniz, Rusiyanın içərisində də bu proyektdə, bu projəyə yaxın çox böyük konfliktlər ocağı var. Çeçenistan var, Tataristan var. Halbuki Tataristan il yarımda artıq Rusiya ilə döyüşür, səsi heç yerdə eşidilmir. Tataristan dil uğrunda vuruşur. Rusiya dil haqqında qanunda Rus dilinin hakim dil olması ilə bağlı bir mövqə ifadə edib. Amma Tataristan parlamentində hər tribuniyə çıxan Tatar dilində danışır. Və nə qədər Rusiya məcbur etsə belə, o Tatar dilini Rus dilinə dəyişmir. Onların ümumiyyətlə çox möhtəşəm bir mübarizəsi var. Bəli, tam Rusiyanın ortasında. Çeçenistanda bu yaxın günlərdə terror hadisələri baş verdi. Yəqin ki, iki polisin ölümü ilə nəticələnən. Bunlar hamısı siqnallardır, baş verən siqnallardır. Ortada Səudiyyə Ərəbistanı faktoru da var. Bilirsiniz ki, Səudiyyə Ərəbistanı Rusiyaya çox sayılı investisiya qoyub. Və Səudiyyə Ərəbistanının Rusiyaya gəlişinin qarantı və həm də təklifçisi Çeçenistan Ramazan Kadrov vasitəsilə gəliblər. Və o proseslər də Rusiyanın zəiflədən proseslərdən biridir. Amerika hansı siyasəti yeridəcəksə Rusiyaya qarşı, Səudiyyə Ərəbistanda o prosesin içərisində olacaq. Səudiyyə Ərəbistanda o prosesin içərisində olacaq, mütləq Çeçenistanda o prosesin içərisində ala biləcək. İnguşetiyədə baş verən hadisələr, xeyli vaxtı dolaşan hadisələr eyni motivdəndir. Ona görə Rusiya çox həyəcanlıdır bu məsələlərdə, regional məsələlərdə. Yeni dünyanın görünməsi üçün 4-6 ay ərzində vaxt lazım olacaq ki, artıq prioritetlər məlum olacaq ki, yeni dünya hara gedir və yeni dünyanın getdiyi yerdə biz haradayıq, Azərbaycan haradadır. Təbii ki, bizim də daha çox gözümüzü dikdiyimiz, bu cür ifadə edim, bir Türkiyəmiz var və o Türkiyədən, biz Türkiyənin gözü ilə baxacaq, Türkiyənin pəncərəsi ilə baxacaq o proseslərə daha çox. Amma biz də açılım etməliyik, Avropaya açılım etməliyik, biz Avropa Birliyi ilə, fevralda gözlənilən şərq tərəfdaşlığı proqramı çərçivəsində sazişi imzalamalıyıq, biz bir addımda yaxınlaşmalıyıq, biz dünyaya açıq olduğumuzu, biz dünyaya demokratikləşməyə tövbə verə biləcəyimizi və regionda azad demokratik cəmiyyət quruculuğu istiqamətində mühüm addımlar atmağa hazır olduğumuzu göstərməliyik və bütün bunların hamısı nəticə itibarilə bizim dünyadakı yerimizi və o cümlədən Cənubi Qafqazdakı yerimizi və rolumuzu təsbit edəcək. Bizi Rusiyanın ayağına yazmağa imkan verməməliyik. Bizi Rusiyanın yanlısı ayağına yazmağa kimsəyə imkan verməməliyik.